这里是龙黑路十一道铁道。Çin'in Henan eyaletinin merkezi olan Zhengzhou şəhərində sel nəticəsində metro tünellərini su basıb. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, yerli icra orqanları azı 12 nəfərin öldüyünü və daha 5 nəfərin xəsarət aldığını açıqlayıb. Güclü yağışlar səbəbindən şəhər metropoliteninin 5-ci xəttinin üstündəki dayanacaqda çox miqdarda su toplaşıb. Su sonradan tünelə dolub və yolları tutub. Metropoliten rəhbərliyi dərhal nəqliyyatın hərəkətini dayandırıb və xəttdə elektrik enerjisini verilişi kəsilib. Sərnişinlər olan qatarlardan biri Haytansıtze və Şakoulu stansiyaları arasında su basmış hissədə dayanıb. Metro əməkdaşları sərnişinlərin təxliyəsini təşkil edib və təxminən 500 nəfər tuneldən çıxarılıb. Onlardan 12 nəfərə köməkliyi göstərmək mümkün olmayıb. Onlar həyatını itirib. 5 nəfər isə xəsarət alıb və xəstəxanaya yerləşdirilib deyə rəsmi məlumatda qeyd olunur. Bu 里面还有人，有好几个人淹死在里面。看前面的出口，这里是水道出口。车厢里已经到腰了，过腰了。外边可能没外边水更高，车厢外边水更高。谁急救？我。他都翻了。他是地震路。啊，那边那边那边的车。山地记者来了，你看这车。拉着东西，哎呀，我的天哪！哎呀，一个小孩子，一个孩子，一个父亲。冲跑了，人冲跑了。老大哥。